müharibə heç kimə xeyir verməyibdir. Qarabağın sülh yolu, yəni o böyük devletlər var, onların əlindədir. Qarabağın həll yolu sizcə hansıdır? Bakı sakinlərinə bu sualla müraciət etdik, hərb və ya sülh? Özüm Qarabağlıyam, Ağdamlıyam. Yəni, alınan torpaqlar müharibə yolu ilə alınıb, müharibə yolu ilə də qayıtmalıdır. Boş söhbətlərdir bugün, sabah, bugün, sabah, bu hamısı. Millətin hamısını o səyləşdirib, gicdəşdirib o söhbətlər. Mən elə bilirəm ki, bunun ancaq bircə yolu odur ki, müharibə yolu ilə alınmış torpaq müharibə yolu ilə qayıtsın. Azərbaycan müharibə lazımdırmı? Müharibə heç kimə lazım deyil. Amma bunun çıxılmaz vəziyyətdir. Siz müharibə varsa, yəni bilirsiniz ki, fikirlər olur. Siz yaxınlarınızı, əzizlərinizi itirməyə hazırsınız mı? Bəli, mən razı deyiləm. Yox, hazırsınız mı? Müharibə olsa, müharibə olursa, bu olmalıdır. Müharibə etkisiz ötüşə bilməz. Təbii ki. Bu, bugünkü günün mövzusu deyil. Bu, o vaxtdan bura gələn mövzudur. Təbii ki, haqlısınız. Mən şəxsən özüm belə götürəndə elə yazıqdır cavanlar. Qırılmanın tərəfdarı deyiləm. Heç kəs istəməz ki, balası ölsün. Amma da indi belə gələndən sonra bunun ikinci yolu yoxdur, serono yoxdur. 30 ildir ki, biz bu küçələrdəyik. Müharibə heç kimə xeyir verməyibdir. Qarabağın sülh yolu, yəni o böyük devletlər var, onların əlindədir. Bu Azərbaycan onların yanında balaca devlətdir, bu Azərbaycan gözəl millətdir, bunun gözəl prezidenti var, həyat yoldaşı var, onlar xalqının yolunda hər bir şeyə gedirlər, istəyirlər ki, azadlıq olsun, istəyirlər bolluq olsun, istəyirlər cəmatı yaxşı olansın. Amma o böyük devlətlər, onların evləri uçsun, balaları qalsın onun altında. Azərbaycanın bir belə qızları, gəlinləri, oğulları hamısı diyor da, Azərbaycandan kömək edirlər ki, mənim atam var, qardaşım var, vuran əlləri var, bizi buradan xilas edəcəklər. Amma onlar qoymurlar. Necə düşünürsün, Azərbaycana müharibə lazımdırmı o zaman? Heç bir vaxt Azərbaycana müharibə lazım deyil. Niyə? Azərbaycan özü bir balaca devlətdir. Bəyək dedim, o böyük devlətlərin yanında bu müharibə Azərbaycana heç bir vaxt bir xeyirli bir hal gətirməz. Ona görə də müharibə. İndi bəlkə, nə bilim, insanlar, nə bilim, bir öz yollarında ola bir balaları var, heç olmasa deyərlərsə, ayıbdır. Bax, bunu neynəmək lazımdır. Deyirsən, Allah yaradır insanlar, elə Amerika, sən olsun yerində, Fransa, sən olsun yerində, İngiltərə, sən olsun yerində, hamıya da bəyən elə ki, gələ bilərsiniz, gedə bilərsiniz, dost ola bilərik, qardaş ola bilərik, insanlarımız bir-birinlə qəşək rəftar edəsinlər. Sən yalandan buranı kəs, sən yalandan buranı kəs, sən mesajı İranıma məhv eləyəcəm. Niyə? Sən yaratmışsan İranı. Ona baxanda donquz oxuyur onun o prezidentinə. Alçaq. Bir sualım da var. İravana gedib görmək istəyərdinizmi? İravana əlbəttə ki, gedib görmək istəyərdim. İravan çünki vaxtında tarixi kitabların yazdığına görə bu ermənilər Van gölünün qırağında bir balaca qurum olublar. Erməninin torpağı olmayıbdır. O İravan da, o birisi də, bu birisi də hamısı əzəli Azərbaycan torpaqlarıdır. İntihası talih belə gətirdi. Bunlar nəyisə bu işlə uddular. Şəxsə istəyirəm ki, qarabağımız qaytarılsın. Tutulan, necə deyim, torpaqlarımız qaytarılsın. Yəni, azadlıq olsun da, yəni, hər bir şey yaxşı olsun istəyirəm. Sizcə, bax, bunu hər bir yoluna eləmək lazımdır, yoxsa sülh yoluna? Yəni ki, yaxşı olsun da, o mənasında ki, danışsınlar mı, necə deyim sizə, yəni hər bir şey yaxşı olsun ki, ya o tərəf pis olmasın, ya da bu tərəf. Yəni, nə qədər uşaqlar, zatlar ölüb, qızlar, analar, bazılar, nə qədər adam əsir götürüblər, yəni çox adamı əsir götürüblər. Baxanda da, yəni adamın əti biz olur, pis olmur. Əla. Hamımız getməliyik müharibəyə, ölməliyik, öldürməliyik, torpaqlarımızı azad eləməliyik. Azərbaycana müharibə lazımdır. Bəli, siz 41-45-in müharibəsinə baxmışsınız da, o qalib gəlirdilər, o neməsləri qurura bayraq qaldırdılar. Bizimki də ancaq müharibə yoludur. Belə biz torpaqlarımızı heç vaxt azad eləyə bilməliyik. Azərbaycana müharibə lazımdır mı?
Müharibə eləməliyik ki, torpaqlarımızı azad eləyək. Eləməsək, eləyə bilməliyik ki. Aynen. Neçə ildir xanım, bu 25-27 ildir. Yaxınlarınızı, əzizlərinizi itirməyə hazırsınız mı baxın? Bəli, hamımızı itirməyə, hamımızı ölməyə hazırıq. Müharibə eləyək, ölə öldürək, torpaqlarımızı azad eləyək. Soqutlar. Alo, başı tanımdan qarabağ. Məncə hərbi onlar almalıdır. Çünki hərbi yoldan onlar alıbsa biz də hərbi yoldan almalıdır. Siz düşünürsünüz ki, onlar hərbi yoldan almalıdır Qarabağa? Yox, Rusiyanın köməyi ilə, yəni siyasət. Siz necə düşünürsünüz? Azərbaycanda müharibə lazımdır mı? Azərbaycan müharibə? Bəli. Yəni başqa yolla, sülh yolla alınmırsa, yəqin ki, müharibə ilə alınır. İştirak edərsinizmi həmin döyüşlərdə? Bəli. Yaxınlarınızı, əzizlərinizi və yaxud da öz həyatınızı itirməyə hazırsınızmı bu torpaq uğrunda? Onlara görə, yaxınlarıma görə. Onları qorumaq. Sülh olsa daha yaxşıdır. Sülh yoxsa harbi yolla mütləq həll olmalıdır. Nədənsin? Elə şey olub, bu 20% torpağı erməni bizə işğal edib alıb, hələ qalan torpaqlarımıza Naxçıvanı da tələb edir. Biz buna susa bilərik. Nə deyim indi mən? Düz deyirsiniz. Biz müharibə eləməliyik, son damla qanımıza şimdi biz müharibə edib torpaqlarımızı işğaldan azad eləməliyik. İtirməyə hazırsınız mı yaxınlarınızı, əzizlərinizi, müharibə olsun? Bəli, özümü də itirməyə hazıram. Tək torpaqlarımız vətən azad edir. Qarabağ bizim ən yaralı yerimizdir. Qarabağ bizim vətənimizdir. Azərbaycanın çiçək yeridir. Qarabağdan o qədər danışmırlar ki, mən özüm Ağdamlıyam, Qarabağlıyam. Məsələn, torpağımdan ötəri ürəyməsin. Əlbəttə, istəyərdim ki, mən də içində olmaqla hamı Qarabağa geçsin. Bəs həll yolu nədir? Həll yolu ancaq birlik. Bütün xəyanətkarlıq yığışsın, hamı Qarabağ deyin, irəli. Mən elə deyərdim. İçimizdə xəyanət var, ona görə. Azərbaycana... Xəyanətkarlar yığışsın, xəyanətkarlar aralı düşsün, o söz söhbətlərindən, o xain söhbətlərindən biz Qarabağa gedək. Mən vətənimə gedim. Bəs Azərbaycana müharibə lazımdır mı? Necə düşünürsünüz? Azərbaycanın hərbi bizim gücümüzdür. Bizim böyük qüvvəmizdir. Biz də hərbimizlə nə bacarıqsa hərbimizə kömək üçün gedərəm mən bu yaşımda. 78 yaşımda mən o hərbiyə gedib onlara kömək eləməyə hazırım. Bəs bu vətən uğrunda döyüşdə yaxınlarınızı və yaxud da özünüzün həyatını itirməyə hazırsınız mı? Hazıram. Oğlumla bərabər getməyə bir oğlum var. Onunla bərabər Dağlıq Qarabağ müharibəsinə getməyə hazıram. Sülhlə uzun müddət ki, dövlətimizin başçısından sonra digər aidiyyət orqanlar çalışırlar. Amma bir həqiqət var. Bizim torpağımız işğal olduğuna görə bunun sonuncu variantı yalnız hərbidir. Hərbi qüdrətimizdə şükür Allaha. Hamımız bilirik, siz də bilirsiniz, mən də bilirim. Bugün yetərincə 50 dövlət sərfiyasındadır. Çox güclü qoşunumuz var, güclü silahımız var, hər şey var. Bir dənə iradəmizi toplamalıyıq. Ümumiyyətlə, mən düzün deyim ki, Naftalan bölgəsindənəm, Göranboy bölgəsindənəm. Özüm üzrə başçı işləmişəm, müharibənin nə olduğunu da bilirim. Evlatlarım da, özüm də hamımız bilirik. Amma evlatlarımızın nə qədər özümüzdə çətinliyə düşsək, bunun həlli yolu bugün hərbidir. Qızım, başqa yol görünmür. Siz necə düşünürsünüz? Azərbaycana müharibə lazımdır mı? Azərbaycana heç bir dövlətə müharibə, heç bir millətə müharibə lazım deyil. Amma nə etməli? Nə etməli? Deyə görüm, qızım, nə qədər qəbirxanlıqlarımızda bizi bir yana qalmalıyıq. Nə qədər şəhidlərimiz, əsirlikdə olanlarımız var, bunlara bir yana qalmalıyıq. Bunlara dözmək olmur. Müharibə olsa, baxın, müharibə zamanı itki də olur. Yaxınlarınızı itirməyə, yəni bu vətən uğrunda, necə deyim, razı olarsınız mı? Əlbəttə, hamı kimi mən də razı qalmaram, amma nə etməli? Torpaq hər şeydən üstün olduğuna görə, anıya ana deyirik, vətən deyirik, bütün bunların hamısı ilə bağlı bir iradə var. İradəmizi toplamalıyıq, çalışmalıyıq, yenə də sülh variantından istifadə eləyək, yenə də. Amma bir son hədd var axı qızım. Bir son hədd var. Bu hədd yerinə yetirilmişsə, ATƏT-in Minsk qrupunun üzvləri gəlir, danışıqlar yolu ilə məsələni həll edir. Hamı razıdır buna. Nə qədər gəlib gedərlər, neçə il gəlib gedərlər. Axı, bunun bir əndazəsi olmalıdır, bir tamamlanması olmalıdır. Bilirsiniz, bəlkə də burada bizə bəlli olmayan məsələlər var. Bu məsələlərdən biri də dini amillərin böyük üstünlüyü var. Bunu hamımız bilirik.
və bundan da razılaşıram. 4 BMT dəstnaməsi əməl olunmayan xəritədə nöqtəni göstərib Ermənistan sözünü yazıb dövlət kimi tanınmayan bir ölkə BMT Təhlükəsizlik Şurasının 4 dəstnaməsinə əməl eləmir. Görəsən, bu haqlılıb ədalətsizliyə necə dövmək mümkündür, nə səhət mümkündür, mümkündür elə xoğdur. Ona görə yeri gələndə qanımız bahasına, canımız bahasına torpağımız azad eləməliyik. Söz yolunda inanmıram ki, görülə. Ancaq müharibə yoldu, başqa cür və alınması çətindir. Əgər, belə deyək, indiyə nə qədər söz yolunda həll olunmayıbsa, 27-28 ildir, indən sonra çətin ki, həll olaq. Əgər müharibə iyun-aprel döyüşləri oldu, bu döyüşlərdə alına bilərdi, amma intası olmadı, qismət olmadı. Deyən ki, indən sonra inşallah... Sizcə qismət olmadı, ya istəmədilər? İstəmədilər deyək də belə. Hı-hı. Yəni, çox da dərinə getmək lazım deyil bu haqda. Aydındır. Bəs siz necə düşünürsünüz? Azərbaycana müharibə lazımdır mı? Və müharibə olarsa siz yaxınlarınızı və yaxud öz həyatınızı itirməyə hazırsınız mı? Əgər biz bu vətəndə yaşayırıqsa, bu xalqın övladıyıqsa, əlbət ki, hazır olarıq, hər bir şəraiti hazırıq. Yəni, bunun... Və yəni, əgər bir döyüş şəraiti olsa, tək mən yox, məncə bütün Azərbaycan xalqı buna hazırdır. Təbii ki. Və öz torpaqlarımızı geri qaytarmağa, gözü yumulu ölümə getməyə hazır olar. Deməli, mən belə düşünürəm ki, mən özüm Laçınlıyam, 80 təvəllüdəm, mən Laçın rayonuna çıxanda 12 yaşım vardı. Çox istəyirəm ki, öz doğma yurdumuza qayıdaq, dövlətimizin, prezidentimizin dəstəyi ilə. Sülh yolu, müharibə yolu, hansıdırsa mən hazıram. Amma mən şəxsən öz fikrimdir. Bir İmam Hüseyin əleyhissalamın nəslindən olan bir nümayəndə kimi müharibə yolunu seçirəm. Çünki bunun müharibədən başqa həll yolu yoxdur. Və siz necə düşünürsünüz? Azərbaycana müharibə lazımdır mı? Xeyr, bizə niyə müharibə olsun? Vermirlər sülh yoluna 25 ildir. Mənim anam Ulduz metrosunun yanında palklinkadan nəfəs alır. Cənnət diyarlarımız olub bizim. Şəlalələr, buz bulaqlar. Sübh namazı mən dururam burada, təmsava tapıram Bakı şəhərində. Amma orada mən niyə gedib nəfəs almamalıyam? Allah bizim dövlətimizə, prezidentimizə cansağlıq versin. Allah İslam düşmənlərini məhbun abid eləsin ki, bunun hasarı başqa ülkələrdədir, yəni bizlik deyil. Bəs siz öz, bax, müharibə olsa, öz yaxınlarınızı... Mən birinci getməyə hazıram. ...itirməyə hazırsınız mı? Mən keçən bu ayın 17-si Ağcabədər ayın Taxta Körpə qəsəbəsində mən demişəm, kanallar da çəkib, bizlə hakimiyyətli səviyyəsində 27-liyimizi qeyd edirdik. Mən dedim, Allah qismət eləsin, sülh yolu ilə olsa çox yaxşı. Analar, bacılar, gözyaşlı qalmasın. Heç mənim də övladım var, istəmərəm övladım atasız böyüsün. Amma əgər Allah bunu istəyirsə, mənim babamın qəbri olan torpağı mən azad eləyim, övladım Allahın dostlarındandırsa, Allah onu təhqiq qoymaz. Mən özüm şəhid olmağa razıyam o torpaq orunda. Bir sual.